Tarif Şurasının su, kanalizasiya tariflərinin artırılması barədə qərarı Milli Məclisdə müzakirə olunub. Bəzi deputatlar qərardan narazılıqlarını ifadə ediblər. Nə bilim, mən vallaha orada indi yediyimiz, içdiyimiz də gözümüzdən gəlir, cəmaatın qabağına çıxa bilmirik. Heç kim də çıxıb cəmaatın qabağına hesabat vermir, gəlir deputat bunların yerini gəlir cavab verir. Belə olmaz axı. Mən nəzərə çatdırmaq istəyirəm ki, Azərbaycan Respublikasının Konstitusiyasının 12-ci maddəsində Azərbaycan dövlətinin ən ali məqsədi vətəndaşların rifah halının yaxşılaşdırılmasından ibarətdir. Tarif Şurası əslində parlamentin nəzarətindən kənar büdcəyə müdaxilə edən qurumdur. Nazir müavinlərindən ibarətdir. Nazir müavinləri siyasi təyinatlar olsalar da, siyasi məsuliyyət daşımırlar Milli Məclis qarşısında. Ama bununla belə onlar qiymətləri artırıb endirə bilirlər və bu da büdcəyə müdaxilədir əslində. Mən elə deyir ki, biz bu yaz sessiyasında bu Tarif Şurasını bura dəvət eləməliyik, burada Erkin də toxundu məsələyə. Dəvət edək, o hansı kriteriyalarla, hansı meyarlarla qiymətlər dəyişilir? Məsələn, bu sayqazları dəyişirlər, əvvəl kartla ödənilirdi. Kartdan bundan imtina olunan kimi iki dəfə qiymət artır. Cəmaat şikayət edir. Bəlkə düzgün şikayət deyil. Bəlkə deyək ki, bilmirlər. Amma hər halda biz bu haqda bir məlumatımız olmalıdır. Ona görə hesab eləyirəm ki, yaz sessiyasında qanunların qəbulu ilə bağlı qəbulundan əlavə həm də müəyyən deməli birbaşa bizim ölkənin vəziyyətinin stabil saxlanmasına cavabdeh olan o orqanların burada müəyyən hesabatlarını və yaxud hər halda onların bir dinləmələrini keçirməliyik. Qeyd edək ki, yanvarın 31-də Tarif Şurasının iclasında Azərsu Açıq Səhmdar Cəmiyyətinin müraciəti müzakirə olunub və su kanalizasiya tarifləri artırılıb. Azərsu Səhmdar Cəmiyyəti tərəfindən Tarif Şurasına müraciət edilərək bildirilmişdir ki, son illər ölkədə həyata keçirilən işlər nəticəsində Azərsu tərəfindən həyata keçirilən su təhsilatının coğrafiyası genişlənmiş, həmçinin fasilsiz su təhsilatının əhatə dairəsi genişlənmiş. Bu nəticəsində elektrik enerjisi xərcləri, digər xərclər artmışdır. Bütün bunlar nəticəsində isə artıq mövcud tariflərlə əldə olunan gəlir xərcləri qarşılamır və bununla bağlı dövlət büdcəsindən subsidiya ayrılır. Zəhmdə cəmiyyət bildirmişdir ki, xidmətin davamlılığının təmin edilməsi, keyfiyyətinin yüksəldilməsi üçün, eyni zamanda dövlət büdcəsindən asılılığın aradan qaldırılması üçün tariflərin artırılması zəruridir. Qərar fevralın 1-dən qüvvəyə minib.